İnsanlardan öncəki buraxışlarımızda sizə göstərmişik. Bu dəfə də həmin silsiləni davam etdiririk. Amma bu dəfə biraz fərqli səpkidə çox maraqlı fərqli insanlar var. Hansı ki onların bir çoxu məhz xəstəlik səbəbindən dünyada fərqlənməyə məcbur olublar. Bu fərqli onların bəzilərini xoşbəxt eləyib, bəzilərini bədbəxt eləyib. Amma sonucda olduqca qəribə insanlardır bu insanlar. Hətta bəziləri haqqında əfsanələr belə dolaşıb. Hətta bəzilərinin varlığı belə sual altındadır. Gəlin o insanları siz də tanıyın, çox maraqlıdır. Simon Metz və ya digər adı Şlitsi. Bu adam 20-ci əsrdə yaşamış Amerikalı aktyordur. Mikrosefaliya xəstəliyi ilə dünyaya gəlmiş bu insanın baş quruluşu və beyni normal insanların sahib olduqlarından daha kiçik və yarımçıq idi. Bu səbəbdən deyilənə görə onun ağlı 3 yaşlı uşağın ağlı ilə eyni idi. O sadəcə ona qədər saya bilir, mahnı oxuyur, rəqs edir və bir də bir neçə cümlə qura bilirdi. Amma o deyilənləri başa düşürdü. Sirk aktyoru kimi çıxış etmiş Simon Metz 40 yaşında Əcaib adlı bir filmə də çəkilmişdi. Dünyada hələ də onun haqda müəyyən əfsanələr dolaşır. Maurice Tillet, dünyada məşhur olan Shrek obrazının həyatdakı prototipi. 20 yaşına qədər normal görünüşü vardı. Amma sonra akromegaliya xəstəliyinə tutulur və bədən əzaları, sümükləri intensiv dərəcədə böyüyür. Bununla da adamın görünüşü tamamilə dəyişir. Müxtəlif döyüş növlərində çempion olan Maurice öz görünüşü ilə sonralar Shrek obrazının da yaranmasının ilham mənbəyi olmuşdu. Edward Mordrake, bəşər tarixinin ən qəribə görünüşlü insanlarından biri sayılır. Onu fərqli eləyən səbəb isə başının arxasında bitişik olan ikinci üzə sahib olmasıdır. Uşaq olanda bu fərqliliyin fərqində deyildi, amma illər ötdükcə insanların ondan uzaq gəzdiyini görür və bir gün müəyyən eləyir ki, başının arxasında ikinci üzdə inkişaf eləyib. Cəmiyyət onu lənətlənmiş insan hesab eləyirdi. Edward isə xatirələrində yazırdı ki, gecələr tək qaldığında ikinci üzü onun qulağına nələrsə pıçıldayırmış. Hətta arxadakı üzünün səssizcə güldüyünü də eşidirmiş və bundan özü də qorxu keçirirmiş. 23 yaşında isə bu dəhşətə dözməyərək intihar eləyir. Amma bəzi tarixçilər belə bir insanın heç vaxt yaşamadığını və bütün bunların sadəcə əfsanə olduğunu iddia eləyir. Ella Harper, Amerikada dünyaya gəlmiş bu qızcığaz çox nadir ortopedik xəstəliyə sahib idi. Belə ki, ayaq üstə durarkən ayaqları və bədəni əks istiqamətlərdə əyilirdi və belə də çox qəribə görünüş ortaya çıxırdı. Ella Harper adətən əlləri üstə gəzirdi və ona dəvə qız deyirdilər. Bu cür fərqli görünüşünə görə müxtəlif tədbirlərə, şovlara dəvətlər alır və buradan pul qazanırdı. Martin Laurello. 1886-cı ildə Almaniyada dünyaya gəlmiş bu adamın ən böyük fərqliliyi başını 180 dərəcə fırlada bilməsində idi. Bu elastiklik əslində üstünlük deyil, xəstəlikdir və adam bunun çarəsini tapa bilmirdi. O da digər çatışmazlıq sahibləri kimi bu problemindən müxtəlif nümayişlərdə pul qazanırdı. Ona bayquş adam deyirdilər. Martin rahatlıqla bədənini tərpətmədən başını geri çevirib arxaya baxa bilirdi. O, 55 yaşında həyatını itirib.